Mərhəban xanım və mən əziz qızlarımız Cansu və Qəmzəni təbrik etdik. Birinci ona görə ki, onlar Ermənistanda düşmən dövlətdə, həm Azərbaycanə, həm də Türkiyəyə əzəli düşmən olan dövlətdə bu böyük qələbəni əldə etdilər. Türk bayrağını yüksəkliklərə qaldırdılar. Ermənlər bizim bayrağımızı yandırıblar, amma Türk bayrağı orada dalğalanıb. Türkiyənin dövlət himnini səsləndirdilər. Türkiyənin dövlət himni elə səsləndi ki, orada oturan bütün düşmərlərin yəqin ki, qulağı batmışdı. Yeni press az xəbər verir ki, bunu aprelin 18-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Salyan şəhərində Azərbaycan televiziyasının müsahibəsində deyib. Bu qələbəni onlar Azərbaycana, Azərbaycan xalqına həsr etdilər. Nə qədər gözəl bir hərəkətdir. Ona görə onlar bütün Azərbaycan xalqının sevgisini qazandılar. Mən onları bir daha təbrik etmək istəyirəm. Bu gün mən Neftçala Olimpiya kompleksinin açılışında olarkən gənclər və idman nazirinə tapşırdım ki, bizim qızlarımızı mənim adımdan Azərbaycana dəvət etsin və onlar bizim qonağımız olsunlar. Bu bir daha bizim birliyimizi göstərir. Türkiyə-Azərbaycan birliyi, qardaşlığı sarsılmazdır. Biz biri və onlara ünvanlanan təbrik məktubunda da yazmışıq ki, Türkiyə bayrağı olan yerdə biz də varıq və bütün Ermənistan onu gördü. Bir yaramaz bizim bayrağımızı yandırır. Ertəsi gün qardaş Türkiyə dövlətinin şanlı bayrağı o düşmənlərin başının üzərində ucaldır və onlar Türkiyənin dövlət himninə ayaq üstə qulaq asmağa məcbur olurlar. Mən bir daha bizim gözəl qızlarımızı təbrik etmək istəyirəm. Biz onlarla fəxr edirik və əslində bu hadisə hesab edirəm ki, tarixdə qalacaq. Təkcə idman tarixində yox, bütövlük dilə dünya siyasət tarixində, dürş dünyasının tarixində Hər birimiz Türk dünyasının hər bir övladı bax cansu və qəmzə kim olmalıdır? Mənim arzum budur. Dövlət başçısı bildirib